Heydər Əliyevin anasının erməni olması haqqında əks argumentlər ortaya qoyulmadıqca bu şayənin doğru olduğuna yönəlik fikirlər çoxalmaqdadır. Deyilənlərə görə şəkildə gördüyünüz Heydər Əliyevin satanik adlı erməni anasıdır. Heydər Əliyevin sənətdə atası sayılan Əlirza müsəlman kürdüdür. Onun 3 arvadı olub. Birinci və ikinci arvadı kürd, ikinci arvadı isə satanik adlı erməni qadını. Bu erməni qadınının birinci əri Yezidi kürdü olmuşdur. Heydər də Yezidi kürddən olan uşaqdır. Heydər hələ ana bətnində olanda doğma atası Yezidi kürdü dünyasını dəyişir. Heydər anasının qucağında körpə olduğu vaxt Əlirzaya ərə gəlir və anası da körpənin atasının adını Əlirza yazdırır. Heydər Əliyev 10 may 1923-cü ildə Naxçıvanda yox, 18 mart 1919-cu ildə Ermənistanın Sisyan rayonunda doğulmuşdur. Əlirza 1920-ci ilin sentyabrında ailəsi ilə birlikdə Naxçıvana köçüb. O, Naxçıvana köçən vaxtdan dünyanı dəyişənə kimi hamamda kisə çəkən işləmişdir. Sizin də bu xəbərlə bağlı hər hansı başqa bir fikriniz və ya versiyanız varsa, şərh bölməsində yazın.